2 fevral Gənclər Gününün təsis edilməsinin 25 illiyi ilə əlaqədar İmişlidə də silsilə tədbirlər keçirilib. Gənclər Günündə keçirilən yekun tədbirdə İmişli rayon icra hakimiyyətinin nümayəndələri, İmişli rayon Gənclər və İdman İdarəsinin əməkdaşları, idarə müəssisə nümayəndələri və gənclər iştirak edib. Öncə toplantı iştirakçıları Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək ehtiramlarını ifadə ediblər. Daha sonra Gənclər Gününə həsr edilən tədbir Heydər Əliyev mərkəzində toplantı ilə davam edib. Dövlət himni səsləndirilib və tədbir açıq elan olunub. Daha sonra çıxış edənlər dövlət tərəfindən gənclərə göstərilən diqqət və qayğıdan danışıb. Bildirilib ki, digər rayonlarda olduğu kimi gənclərin fəaliyyəti üçün lazımi addımlar atılır. Belə ki, İmişlidə fəaliyyət göstərən Gənclər Mərkəzi, həmçinin Gənclərin İnkişaf və Kariyeri Mərkəzi, İdman Kompleksi kimi mərkəzlərin fəaliyyəti məhz gənclərin inkişafı üçün fəaliyyət göstərir. Həmçinin 44 günlük səfər yürüyüşündə Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında müzəffər ordumuzun qazandığı qələbədə də gənclərin böyük payı olduğu diqqətə çatdırılıb. Qeyd edilib ki, minlərlə gənc canını vətən üçün fəda edərək özlərindən sonra gələcək nəsillər üçün qəhrəmanlıq nümunəsinə çevrilib. Daha sonra bir qrup fəal gəncə fəxri fərman və mükafat təqdim olunub. Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.